Dedik 2000, 2000 ver, biz uşağı bırakacağız. Xatirə Sultanova deyir ki, oğlu Ehtiram Sultanov polis tərəfindən haqsız, qərəzli şəkildə həbs edilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin qərarı ilə oğluna 9 il həbs cəzası verilib. Xatirə xanım eyni zamanda oğluna işgəncələrin verildiyini də deyir. Oğlum Sultanov Ehtiram polislər tərəfindən, 31-ci bölmə polislər tərəfindən haqsız, qərəzli tutulub ayın 25-i. Belə baxın, bir gün 24 saatdan artıq saxlamaq olmaz da. Onun ilə belə 26-sına can, hələ bil ki, o bilmir ki, haradadır. Demək, bu tutulan vaxtında mən elə gecə ilə getdim polisə, Ehtiramın harada olduğunu istədim də. Dedilər, orada yoxdur. Getdim polis idarəsinə. Orada dedi ki, orada yoxdur. Sonra mən dedim, biz bu, orada ikisindən birində olmalıdır, biz bu uşaq hara gedib yoxdur. O gecəsi iki dəfə polis 31-ci bölməyə getdim, iki dəfə də ki, idarəyə. Ehtiram orada olmağı mənə deyən olmadı. İki gün keçəndən sonra Ehtiram gedib orada yemək vermək istəyirdim. Orada yemək vermək istəyəndə gördüm, Ehtiram oradadır. Dedilər, oradadır. Amma qapıda təcili yardım dayanmışdı. Dayanım, bu iki dəfə, deməli, sonra da öyrəndim ki, bu təcili yardım Ehtiram üçün gəlmiş. Deməli, onu xəsarətlə necə olub, onu bilə bilmədim. Sonra dəfə getdim prokurorun yanına, müstəntiqin yanına, hamısından kömək istədim ki, biz uşaq nahaqdan tutublar, yersiz tutublar da. Daha yer qalmadı ki, şikayət eləməliyim. Hər yerdən kömək istədim. Təhkiksiz xidmətindən, prokurordan, hələ bizim Surxan rayonu baş prokurorluğuna getdim. Orada başı saldım ki, biz uşağın oğlunu tutublar, nahaqdan, biz xəsarətlə, yersiz tutublar da. Dedi, sən də demək istəyirsən, sən də polisləri tuturacaqsan. Deməli, polisləri tuturmaq fikrimə polisləri nə edirəm ki, tuturum? O, mən nə edirəm? Mən uşağımı istəyirəm ki, yəni, nə olub, necə olub? Olubsa da necə olub, onu mənə deyim, mən bilim də. Bu qaldı belə. Sonra iki gün keçdi, müstəntiqin yanına getdim. Müstəntiq dedi ki, gecdə tutulub, sanksiya verilib. Bu, 4 aydan sonra biz bunu bir axalcaqlar da. Biz, nəsə mənə pul istədi. Dedi ki, 2000 ver, biz uşağı bir axalcaq. İndi o həyəb ki, o sanksiyada o sanksiyada dəyişmək olmaz. Nə deyir, o çətinliyi nə tapıb, buna 500 manat verdim. Dedim, indi olduğu budur. İndi çıxarsa, qalandı, çıxanda verərəm də. Kimə verdi çıxan 500 manat? Bunu müstəntiqə. Orada müstəntiqə. Biraz keçdi, iki gün keçdi, dedi ki, getdim, öyrəndi, müstəntiqə çıxardıblar. Sonra iki gün keçdi, sonra gedib başqa müstəntiqə idi. O müstəntiqə dedi ki, mən baş müstəntiqəm, adı mən müslüm idi, deyəsəm. Dedi ki, biz başqa bir müstəntiq verəcəmsə, biz o müstəntiq işi düzünə işləmədiyinə görə çıxardıblar, biz başqa bir müstəntiq verəcəmsə. Sonra bir keçdi, getdim bu müstəntiqə, sonra iki dəfə getdim və bu müslüm özü oldu. Sonra isə gedəndə dedim, biz uşağın tutulmağını, dedim, hamısı başı saldım ki, biz uşağı bu cümə tutublar, siz bunu təmiz yoxlayın, araşdırın bunu düyündə. Belə olduğu kimi dedi ki, başqası müstəntiq, sonra gəlir Tural adında müstəntiqə verdilər. Sonra da hələ bilmək ki, məhkəmə oldu, Surxanı da hələ bilmək ki, məhkəməsi razində idi də. Nəsə, orada məhkəmə oldu. Məhkəmə də oldu saat neçə idi, hələ bir axşam saat 8-9 idi. Deyir ki, birinci məhkəmə tanışdıqdı. Nəsə, məni oru bıraxmadılar ki, bu birinci məhkəmədir də. Hələ o cürə getdi. Elə bir tutulubsa, bunun görə ekspertə o cür xəsarət almış. Halbuki o xəsarətini, deməli, şövəndə də orada həkimlər baxıblar, hələ təsdiq edirlər ki, xəsarət alıb. Onu elə təsdiq edir. Amma nəyə görə orada yoxlanılmıb ekspertdə. Sonra getdim orada kağız almağa. Dedi ki, fevralın ikisində ateş adında prokuror gəlib aparıb. İkinci bir gedib yoxlatdırdım. Dedim, orada üçün işin, dedi, yox, mənim ixtiyarım yoxdur sənə verməyə. Amma onun üçün orada iş açılıb yazılmışdı. Nəsə o xəsarət vardı, mənə deməsələr də. Amma orada xəsarət var idi ki, mənə demədilər. Xatirə xanımın yazmadığı, qapısını döymədiyi dövlət qurumu qalmayıb, hər yerə müraciət edib. O, oğlunun azadlığa buraxılması üçün ölkə başçısından kömək istəyir. Bu, nə üçün tutulub? Heç özünə deməlimdir. Heç buna, deməli, üç dəfə müstəntiqi dəyişib.
Neçə dəfə müdafiəçisi deyib, 3-4 dəfə, neçə dəfə ittihamçı deyib, bunun səbəbi nədir? Ağır cinayətdə də, cinayətdə də gəldi, şahidlər dindirildi, hansı ki, o saxta şahidlər yığılmışdılar, dindirildi. Hamımız eşitdik ki, o deyir ki, bu şey olmuyor. Amma ağır cinayət buna fikir vermədi. Olduğu kimi elə saxladı qövvəsində 9 ildə iş yazdı. Yəni, bunu o araşdırmalı idi, bunu baxmalı idi. Burada baxmadılar, orada baxmadılar. Yəni, bunu araşdırmalı idi. Apellyasiya məhkəməsinə verdik. Apellyasiya məhkəməsindəki araşdırma istənir. Ona görə hər yerdə kömək istəyirəm. Prezidentimdən kömək istəyirəm. Allahın köməkliyi ilə. Düz deyib, vəziyyət ağır vəziyyətdir. Hamısı bu cür pis vəziyyətdədir. Heç mənə olmaz ki, bunu çətindir də. Amma ki, anıyam, mən nə edəməliyəm. Məsələ ilə bağlı video materialda adı keçən tərəflərin də mövqeyini işıqlandırmağa hazırıq.